Bakı şəhərində velosiped yollarının salınması layihəsi çərçivəsində bugün axşam saat 22:00-dan sabah səhər saat 06:00-adək Səbail rayonu Üzeyir Hacıbəyli küçəsinin Puşkin Rəşid Behbudov küçələri Azadlıq prospekti ilə kəsişmələrində müvafiq nişanlanma xətlərinin çəkiliş işləri aparılacaq. Bu barədə Avtomobil Yolları Dövlət Agentliyindən məlumat verilib. Qeyd olunan vaxt kəsiyində sözü gedən kəsişmələrdə hərəkət xətlənmə işlərinin aparılacağı zolaqlar üzrə hissə-hissə qismən məhdudlaşdırılacaq. Agentlik sürücülərdən qeyd olunan vaxt müddətində işlərin aparıldığı ərazilərdə hərəkətdə olarkən diqqətli olmalarını və yol hərəkəti qaydalarına riayət etmələrini xahiş edir.